Bakıdan 160 kilometr məsafədə yerləşən İsmaylı rayonunun Baskal kəndindəyik. Qeyd edeyim ki, 240 hektar ərazisi olan bu qəsəbənin 50 hektar ərazisini bizim hazırda olduğumuz Baskal Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisi təşkil edir və bu qoruqda 12 avqust tarixində ölkə başçımız oldu və aparılan icra ediləcək bərpa quruculuq işləri ilə yaxından tanış oldu. Biz də gedək yaxından qoruqla tanış olaq. Qədim Baskal qəsəbəsinin sakinləri ipəkçiliyi ilə ən çox da kəlağayı sənəti ilə məşğul olublar. Ötən əsrin sonlarında, Sovet dövrü ərəfəsində sakinlər özəl müəssisədə çalışa bilmədikləri üçün və öz evlərində kəlağayı tikib sata bilmədikləri üçün bax bu cür gizli qapılar düzəldərək kəlağayı hazırlayıb satıblar. Bu divarda gördüyünüz gizli qapının izləri də məhz bunun bariz nümunəsidir. Baskal qəsəbəsində iki tarixi küçə hal-hazırda təmir olunubdur, yenidən qurulubdur və turistlərin ixtiyarına verilibdir. Bu küçələrdə həm kommunikasiya xəttlərinin yaradılması, həm də binaların, qəzalı binaların düzəldilməsində biz nəzərə almışıq və tipoloji olaraq onlara yaxınlaşmışıq. Əgər fikir verdisə, küçələrdə qaz xətti yoxdur. Hamısı yer altı çəkilibdir, həm kommunikasiya, həm də qaz. Digər küçədə, Qoşa Bulaq küçəsində elektrik xətləri və rabitə xətləri yenilənibdir. Bazar meydanı, hansı ki hal-hazırda durmuşuq, bu turizm konsepsiyasına uyğun işlənibdir. Burada tarixi binalar vardır, arxada yəqin ki göstərəcəklər sizə, həm hamam, həm də tarixi məscid. Hamam tam istifadə verilibdir, yəni muzey kompleksi kimi istifadə verilibdir, amma məsciddə arxeoloji qazıntılar aparılandan sonra onu layihələndirilir və onun bərpası ilə məşğul olacaq. Gəldik çatdıq qəsəbənin bazar meydanı deyilən bu ərazisinə. Burada bir sıra yenidən qurma bərpa işləri görülüb, yarım tikililər sökülüb. Qeyd edək ki, bu qəsəbədə 1480 nəfər qeydiyyatdadır və 1480 nəfərin 600 nəfəri məhz bu qoruğun ərazisində yaşayır. Yenidən qurma və bərpa işləri ilə yaxından tanış olduq və buranı gəlib görməyə həqiqətən də dəyər. Çünki Baskal qəsəbəsi Azərbaycan tarixi, Azərbaycan mədəniyyətində xüsusi əhəmiyyət kəsb edir. Thank you.